Şola bir dəyişənli xətti bərabərsizliklər, bir dəyişənli xətti bərabərsizlik sisteminin, deməli bu misallara baxacağıq. Baxaq birinci sualım. Bu birinci sual, yəni ki, bunun tənlik formasını eləməyi xatırlayırsınız. Mən sizə baza dərslərində öyrətmişdim onu. Bu necə eləyəcək? Elə baza dərsində necə eləmişiksə o formada olacaq. Sadəcə bu tənlik deyil, bərabərsizlikdir. Yenə şola x-ləri keçirəcəksən bir tərəfə, ədədləri keçirəcəksən bir tərəfə. Əvvəlcə işarəni olduğu kimi saxlayırsan. Necə ki, tənlikdə bərabər olduğu kimi saxlayırdın, hə? Burada da eynidir. X-ləri yığacaq bir tərəfə. 2x yerində qalıb. Buradakı x-i keçirirəm bunun yanına. Keçirəndə, yəni sol tərəfə keçirdiyim üçün çıxılsın x olacaq. Yəni müsbətdir deyə keçəndə mənfi olur. Bu 4-ü də keçirirəm bu tərəfə. Olur nə? Mənfi 4. Bu müsbət 20 də yerində qaldı. 2x-dən x çıxanda qalır x. Sual verə bilərsən ki, mənim 2x-dən x çıxanda niyə x qalır? Əzizim, burada x-in qabağında 1 var da yazılmır. Yəni 2 dənə x-dən 1 dənə x çıxanda 1 dənə x qalır. Mənfi 4-ün üstünə 20 gələndə elə müsbət 10. Cavab x kiçiyi 16'dır. İş olar, burada sizden bunu bir neçə formada soruşa bilər. Baxın, x kiçiyi 16. Qulaq asın mənə. Bu bərabərsizlik formasında yazılışdır. Bərabər, yəni desəm ki, məsəl üçün, bunu bərabərsiz formasında göstər, belə göstərəcəksin. Desəm ki, bunu aralıq formasında göstər. X kiçiyidir 16 nə deməkdir? Yəni ədəd oxunu bir dənə göstərək. Desəm ki, ədəd oxunu da göstər, belə göstərəcəksən. Bax, məsələn, deyəcəksin ki, mənim burada 0 var. Tutaq ki, 16 buradadırsa. 16'dan kiçik haradır? Sol tərəf. Sol tərəfdə elə deyil. Məsələn, buralar düzdür. Ədəd oxunu da göstərəcəksən, belə göstərəcəksin. Düzdür. Burada 16'dan kiçikdir. Bu 16'nı da boş dairədə göstərir. Yəni 16'nın özü alınmır. 16 ora daxil deyil. Okay. Desəm bunu aralıq formasında göstər. Deyəcəksən ki, müəllim, bu tərəf mənfi sonsuzluq, bu tərəf müsbət sonsuzluq. Bizim cavabımız mənfi sonsuzluqla 16'nın arasındadır. Ona görə cavab mənfi sonsuzluqdan 16'ya qədər. Belə bu şəkildə. Anladın nə demək istəyirəm? Nəsə uzun sözün qısası, bizdən soruşur ki, bərabərsizliyin neçə natural həlli var? Yəni cavab olaraq bax mənfiləri götürməyəcəksən. Çünki sənə naturalları soruşur. Natural yəni sıfırdan sonra başlayır. Yəni birdən başlayır. 1, 2, 3, düz 16'ya qədər. Amma 16'nın cavab kimi götürmür. Çünki 16 daxil deyil. Yəni 1, 2, 3, 4, hara qədər? Ən axır 15'e qədər geri dayanacağım. Yəni birdən 15'e qədər olan bizdən sayı soruşur. Birdən 15'e qədər 15 tane ədəd var. Yəni cavab 15 olacaq. Aydınlığı. Mən sizə sualı izah eləyəndə, yəni təkcə sualı izah eləmirəm. Həm də dərsin özünü öyrətməyə çalışıram. Yəni bu aralıq necə yazılır, ədəd oxunu necə göstərilir, ümumi şəkildə. Keçək növbəti suala. Yəni biri anladınız, artıq ikini də özünüz yaza bilərsiniz, düzdür? İkini özünüz yazarsınız. Hansı sualda problem yaşasanız, növbət dərsdə özüm izah eləyəcəm, narahat olmayın. Yəni mən bir dənəsini izah eləyim, oxşarım da siz öz evdə başınızı işlədərsiniz. İndi gəlin 3 nömrəli suala baxaq. 3 nömrəli sual. Şolar, deyir bu bərabərsizliyi həll edin. Baxın, mənfi 4-də 1 x kiçikdir, neçə 8-də 1. Biz bilirik ki, bərabərsizliyi həll elə demək, yəni məndən x-i soruşur, yəni x-i tap demək istəyir. Yaxşı, bu x-i tapmağım üçün bu x-in qabağında 4-də 1 vurulsun, mənfi 4-də 1 vur, x kiçikdir, 8-də 1 var. Şolar, yəni x-i soruşursa bizdən, mən burada x-in qabağında olan ədədləri itirsəm, x təkcə qalacaq. X tək qalanda da artıq ki, mən cavabımı tapmış olacağım. İzah edə bilirəm. Onda mən X-in qabağını boşaltmalıyam. Yəni, mənfi 4-də 1-i göndərməliyəm hara? Ər-Riyata. Ərəbistan paytaxtına. Niyə? İtməlidir oradan. Yaxşı, necə göndərəcəm? Sual versən ki, məlum, necə göndərəcəm? Necə göndərəcəksən, qulaq alsın. Deməli, uşaq, gəlin birinci bunları bir-bir tək. Ben Bəli, baxın uşaqlar. Elə də eləyə bilərsiniz. Direkt olaraq elə də yaza bilərsiniz. Və yaxud da ki, mən başqa cür izah edeyim, o formada öyrənmək istəyirsiniz. Ya da elə də deyə bilərsiniz, fərqi yox. Yəni belə deyək, hər tərəfi mənfi 4-də 1-ə böləcəm. Yəni hər tərəfi böləcəm nəyə? Mənfi 4-də 1-ə. Bunu belə də başa düşə bilərsən. Və yaxud da ki, deyirəm müəllim, mən bunu hər tərəfi nəyə vursam mənfi 4-də 1-dir. vurmamalı. Yəni, baxın, hər tərəfi mənfi 4-də vursam. Niyə mənfi 4? Çünki mənfi də var, o mənfi də itməlidir. O mənfini itirmək üçün mənfiyə vurmalıyam. 4-də 1 itirmək üçün 4-də vurmalıyam. Yəni hər tərəfi mənfi 4-də vursam, o mənfi 4-də 1 uçacaq. Baxın indi mənfi 4-də vururam. Mənfilər dəydi oldu müsbət. 4-lər getdi. 4-dən 4-də 1 uçdu. Qaldı x təkcə. 8 də buna vuranda nə olur? Mənfi qabaqda qalacaq təbii ki. 8-dən 4 ixtisar gedir. Qalır 2. Mənfi 2 də 1. Cavab oldu benim. Sizcə vurmaq rahatdır yoxsa bölmək? Gəlin vurmayla öyrənim. Çünki mən sualların bəzilərini vurmayla izah edəcəm. Elə daha rahat olur.
Aydın oldu. İndi qulaq as. Məsələn, cavabı belə alacaqsan, deyəcəksən ki, müəllim, axı cavab kartında belə cavab yoxdur. Əzizim, bu bərabərsizlik formada yazılışdır. Sənin cavabın düzdür. Amma cavab, yəni, bu bərabərsizlik formasında yazılışdır. Bu yazılışlar müxtəlif olur da, bəlkə dedi, bir cür olur. Bərabərsizlik formasında yaza bilərsən, ədəd oxunda göstərə bilərsən, bir də aralıq formasında yaza bilərsən. Aralıq. Aralıq. Yəqin ki, cavab kartında şey var. Ya cavabı belə verəcək, ya da ki, aralığla verəcək. Aralığla nə deməkdir? Bunu ədəd oxunda çəkib rahat şəkildə gözündən görə bilərsin. Məsələn, burada sıfır yerləşir, mənfi 2 də bir tutaq ki, burada yerləşir. Bizə deyir ki, mənfi 2 də birdən kiçik. Mənfi 2 də birdən kiçik o da bu tərəfdə. Onda bu tərəf mənfi sonsuz olduğuna görə, mənfi sonsuzluqdan mənfi 2 də 1-ə qədər. Mənfi sonsuzluqdan mənfi 2 də 1-ə qədər. Əgər burada baxın, məsələn, mötərizəni belə qoyacağam, bax belə. Əgər burada avro olsaydı, onda mötərizəni belə qoyardım. Bildiniz? Bu bərabərlik işarəsi olsaydı daxildir deməkdir. O gün dərsi izah eləmişim. Başa düşdünüz? Bu sualın izahı da belə. Uşaqlar, qulaq asın. Burada bir dənə biz səhvə yol vermişik. Gəlin səhvimizi düzəldik. Niyə? Nəyi səhv eləmişik? Səhv eləmişik deyəndə mənim diqqətim bir anlıq qaçıb. Siz də demirsiniz ki, ay müəllim, burada nəyi səhv eləmişik? Baxın. Uşaqlar, biz hər tərəfin mənfi 4-ə vurmuşuq, düzdür. Mənfi ədədə vuranda, bax yazıram bura qayda kimi. Mənfi ədədə vuranda. Mənim işarə dəyişir. Bəli, bəli, gözəl insan. Vuranda bir də böləndə. Həm vuranda, həm böləndə işarə mütləq dəyişməyi yaddan çıxartma. İşarə dəyişməlidir. Deyin. Aha. İşarə dəyişməlidir. Yəni burada işarəni biz dəyişməliydik bu şəkildə. Bunu da belə dəyiş. Artıq bu işarəni dəyişəndə onda qulaq asın mənə. Burada artıq mənfi 2 də birdən böyük yazıb. Böyük bu tərəfdir. Müsbət sonsuzluq. Bunda rəngini dəyişək bu tərəf. Onda nə olacaq? Mənfi 2 də birdən müsbət sonsuzluğa. Yəni necə olacaq? Mənfi 2 də birdən müsbət sonsuzluğa. Aydındır. Bunun da cavabı belə olacaq. Yaxşı. İndi keçək növbəti sual. Gəlin dördü siz yazın görüm. Gəlin belə eləyin. Sizə iki dənə sual verim. Yaxşı. Tamam edin. Çox 5 nömrəli sualdır. Bayaq şu sualların oxşarıdır. 6 da oxşardı. Gəlin bir 7-ni göstərim sizə. Mən özümüz yazaq bunu. Yəni mən izah edeyim, sonra yazacaqsınız. Nasıl deyirlər? Yəni belə siz yazın, öyle vaxt gedirin. Mən çox sualı izah edəyim də sizə dərs ərzində. Deməli, şu 7 çıxılsın. 7 çıxılsın, 3x böyüdü birdən. Mənfi 3x-i yerində saxladım. Yəni bax, yerində saxlayan çox işarə ilə bir yerə saxlayırsa, hatta bu mənfini burada oturtmursunuz. Yəni bunun işarəsi mənfidir. Sən bu mənfini niyə itirirsən ki? Mənfi yerində qalmalı. 7-ni keçirdirsən sağ tərəfə. 1 çıxılsın 7. Mənfi 3x böyüdü mənfi 6-dan. İndi uşaqlar, burada nəyi itirməliyəm? Mənfi 3 itirməliyəm. Onda hər tərəfi mənfi 3-ə bölərəm. Mənfiyə böldüyüm üçün işarə dəyişəcək. X tək qaldı yerində istədiyim kimi. Baxın, sizin istədiyiniz, məqsədiniz X-i tək saxlamaqdır. Mənfi 6 ilə mənfi 3-ə böldüm, müsbət 2 eləyir. X kiçikdir 2-dən. 2-dən kiçik nə deməkdir? Yəni mənfi sonsuzluqdan 2-yə qədər. Başa düşdük? Bu sual belə. Sonra, bak, keçək növbətlərinə. Məsələn, bu 9 rahatdır da, bu şifahi sualdır. Hər tərəfi nəyə böləcəksən? Mənfi 6-ya. Düzü X-i tək saxlamaq üçün, X təkcə qaldı. İşarə dəyişəcək. Niyə? Çünki mənfiyə bölmüşəm. Mənfi 18-i mənfi 6-ya böldü, 3 qalır. X kiçikdir 3. Naturalları soruşacaq. 3-dən kiçik. 3-dən kiçik. Sonsuz sayda ədəd var. Yəni mənfilər falan da var da. Sənə naturalı soruşuna görə hansı olacaq? 1, 1 də 2. Bunların da cəmini soruşur. Birinin üstüne 2 gələndə 3. A variantı. Anlayırıq mı? Başa düşmürsünüz. Soruşun bir də izah edeyim. Gəldik baxdıq 11-ə. Görək 11 necədir. İndi sizə sual verəcəm. Diqqətlə dinleyin. Biraz qabağa gedək, sonra sual verəcəm. Bu necə yazacağız uşaqlar? X üstə gəl, X bölünsün, 2 böyüdü 0. Uşaqlar bax indi. Bu tipli sualları işləyəndə sizin məqsədiniz birinci olsun, məxrəci itirmək. Yəni kəsr formasını itirmək olsun. Yəni kəsr olmasın da. Həmişə birinci məqsəd kəsri itirmək olsun. Yaxşı, kəsri itirmək üçün nəyə deyəcəm ay Əsmər? Nəyə vuracağım? Mən hər tərəfi ikiyə vuracağım. Bəli, gözəl insan. Hər tərəfi ikiyə vuracaqsın. Bax, hər tərəfi ikiyə vuracaqsın. Həm buranı vuracaqsan, həm də buranı vuracaqsın. Yadda saxlayaq ki, şu 2-yə vuranda nə götürüb belə 2 vurma yazan var amma mötərizədə yazmalıyam. Çünki sən hər şeyi vuracaqsan 2-yə. Məsələn bir şeyi vuranmarsan, sən vurursansa hər tərəfi vurmalısan, hər şeyi vurmalısan. Yaxşı, 2-ni vurduq x oldu 2x üstə gəlir. 2-ni bura vurduq. 2-ni bura vuranda 2-lər ixtisar gedəcək, qalacaq x.
kiçik nədən sıfırdan. Müsbətə vurduğuma görə işarət dəyişmədi, olduğu kimi qaldı. 2 dənə x-in üstünə 1 dənə x gəldi, 3 dənə x kiçikdir 0. Onda bundan sonra nə edəcəm? Hər tərəfi 3-ə böləcəm. Bax, məqsədimiz x-i tək saxlamaq. Hər tərəfi 3-ə böləcəyik. Onda x təkcə qalacaq. Müsbətə böldüyüm üçün işarə dəyişmədi. 0 3-ə böləndə 0. X kiçikdir 0. Əgər cavab kartında bu formada yazılış yoxdursa, onda bunu aralıq forması deyirəm. Yəni mənfi sonsuzluqdan 0-a qədər. Əgər aralığı yazanda başa düşmürsən, səsvi at, soruş. Mən 0 burada. 0-dan kiçikdir. 0-dan kiçik bu tərəfdə. Bu tərəfdə mənfi sonsuzluqdur. Mənfi sonsuzluqdan 0-a qədər. Anladın mı? Yaxşı. 12-də 10 oxşardır. Yazarsınız. Gəldik 13-ə. Gəldik 13-ə. 2 verirsinizsə. Aydın olur. Yaxşı. Gəldik. Məli, məxrəcdəki 4-ü itirmək üçün 4-ə vurduq. Bəli. Məxrəcdəki 4-ü itirmək üçün. Bax, bayaq demişdim, təkrar edirəm. Məqsədimiz məxrəci itirmək idi. Yəni kəsr olmasın da, qısa konkret kəsr olmasın. İtir. Yəni sadələşdirirsən də misal düşün ki, yəni bizim etdiyimiz əməllər ifadəni sadələşdirmək üçündür. Yəni etdiyimiz əməllər pis əməllər deyil. 15 nömrəli sual. Bunu necə eləyəcək? Baxaq. Yəqin ki, sizin ağlınıza gəlir bu gün eləmək lazımdır. X-ləri bir tərəfə yığacağıq. 5x-i kəsirdəcəm bu tərəfə. Kəsirəndə necə oldu? Çıxılsın 5x. Niyə? Müsbətdir. Kəsirəndə mənfi olur. Fikir versin, hamısı baza dərslərdir. Bazanı bilən adam üçün. Yəni bu sualları yazmaq heç nədir. Bunu kəsirəcəm bu tərəfə. Kəsirəndə mənfidir. Olacaq müsbət. Yaxşı. İndi bunu 7x-dən 5x çıxanda qaldı 2x. Bunun üstünə bu yanda olur 0,6. Yaxşı. İndi nə etməliyəm? Hər tərəfi 2-yə bölməliyəm ki, x tək qalsın. 0,6-nı 2-yə böləndə olacaq 0,3. 0 tam 13. 0,3-dən böyük, bəli, 0,3 müsbət sonsuzluq. Nəyi başa düşmürsünüz soruşun. Allah sizə səs verib, danışa bilirsiniz, dil verib. O nə üçün verib? İstifadə eləmək üçün. Yaxşı yollar istifadə eləmək üçün. Hə, sen? Alın. Sonra 17. Başa düşmədiyinizi soruşun. İndi bu sualı mənə Hüseyin izah edəcək olar. Hüseyin başla. Bağlamalım. 5, 2, 3, 3, 4, 20. Görürsünüz Hüseyin artıq baza proqramını bildiyi üçün suala baxan kimi giriş eləyə bilir. Yəni mötərizə açılmalıdır. Sonra Sonra 8, 2, çıxaq 10. Sonra malım işarəni qoyuruq. Ədəd ikisi bir tərəfə, ədədlər bir tərəfə. 5, 2, orada 8, 2, çıxaq 8, 2 qoyuruq. Sonra orada 20 müsbətdir. Olur mənfi. Mənfi 20 çıxaq 10. Aha, mənfi 3 kiş kiçikdir. Mənfi 20, mənfi 30. O da hər tərəfi 3-ə böləcəyik. O da bərabərdir mənfi 2. Kiçikdir 10, mənfi 10-a. O ikisi de beraberdi müsbet olan. Manfi manfi eder. Bərabərdir. Belə. Yo ikisi de yo ikisi de çiçekti ondan. Hörmətli Ərəb. Al. Məlumə Demək gördüm də bu sualı. gəlmişsən, düz gəlmişsən. Əsmər tamamla sualı. Deməli mən burada elə ki işarə dəyişir də. İndi Hüseyin bura qədər düz gəlir. Bundan sonra Hüseyin nə etməlidir? Bizim iş olan məqsədimiz x-i tək saxlamaqdır da. X tək olmalı. Burada mı x-in Mən yanında mənfiyə mənfi var? vurur, işarələr dəyişir Bəli, indi də. hər tərəfi istəyirsən mənfiyə iki cür deyə bilərsən. İstə mənfiyə vur, istə mənfiyə böl. Hər ikisi eyni şeylərdir onsuz. Yəni istə mənfiyə vurursan böl. Mənfi ikisi bölək. Məsələn mənfiyə bölürəm. İşarə dəyişir olur. X Mən böyük olur. bəli, Yəni 10 müsbət sonsuzluq. müsbət sonsuzluq. Ha, deyə bilərsən ki, mənfiyə necə bölürəm? Yəni mənfi ədəd zat deyil. Əzizim, bu ədəd var da. Bax, bura mənfi x böyükdür, mənfi 10 deyil. Bu x-in qabağında düşün ki, fərz elə ki,
Burada bir yazılmır da var. Demli her tərəfi mənfi 1'e neyinirsən, bölürsən. O düşün ki, her tərəfi mənfi 1'e bölürsən. Onda x işarə değişir. O. Anladın? Bu da belə. Tamam. Sonra. Hüseyin gözəl insan. Baxmayın. Arada bir ərəb olur. Gözəl insan. Sonra. 19 nömrəli son. Hüseyin 5 sənə bugün cəza verir. Ay Hüseyin, nə deyirsən? Malım. 3'ü 1'e vurursan 3. 3'ü vurursan 2'e neyse çıxılsın 3x. İndi mötəzən açıram. Çıxılsın 2. Mənfi mənfi der. Üstə gəl x. Kiçik bərabərdir 2. Bura qədər sual var. Yaxşı. Baxın 3'dən çıxacağım 2'ni. Qaldı 1. Bax ədədləri 1 hesablayırsan. X'ləri 1 hesablayırsan. Biz bunu bazı dərsində keçmişik. Təkrar ama deyirəm də. Çünki olur adam olur yadından çıxır. Mənfi 3x'in üstüne x gələndə. Bunun qabında 1 var. Mənfi 3, müsbət 1. Mənfi 2 elir. Onda mənfi 2x. Başa düşdün? Yəni mənfi 3x-dən müsbət 1x-in cavabı mənfi 2 sayılır. Böyükdən kiçiyə çıxsan böyük işarəsi yazsın. Bura qədər gəldik. Bura qədər gəldik. İndi mənfi 2x yerində qaldı. Bu biri göndərirəm sağ tərəfə. Keçənə təbii ki işarəsi dəyişəcək. Mənfi 2x kiçiyi bərabərdir nədən? 1-dən. İndi uşaqlar hər tərəfi mənfi 2-yə böləcəm. Mənfi 2-yə bölməliyəm ki cavabım çıxsın. Təbii ki mənfiyə böləmsə işarə dəyişəcək. Bunu yaddan çıxartmayaq. Burada x qalacaq. 1 bölünsün, mənfi 1 bölünsün 2. Bunu məsələn belə də görə bilərsiniz. Və yaxud da uşaqlar cavab kartına məsələn belə görmərsən, belə görərsən. Məsələn bu mənfi 0,5 deməkdir, onu kəsirəm. Və yaxud da cavab kartına məsələn aralıqla düşsə belə olacaq. Mənfi 2-də 1-dən böyük, yəni müsbət sonsuzluq alır ha, daxildir. Eğer onluk kəsindən versə belə yazacaq. Mənfi 0,5 müsbət sonuqunu da alır. Ya cavab kartına bunlardan biri olacaq. Anladınız? Yani bir daha başlayabilirsiniz. Tamam. 20, 19 ile 20 aynı şeydi. Yani 20 ne edeyim? Oxşardı. Yani oxşar ne edeyim? Çünkü başa düşmez. Yaxşı. Bu sualı kim eləyəcək məndən bir yerdə? Kim eləmək istəyir? Gəlsin görək. Əsmər. Ben deyəcəkdim. Bilirəm ha Əsmərdi. Ben burada mötərizən vurub atıram da. 4x çıxılsın. 4. Aha, deməli burada hər təfə 2 vururam da. Burada da. Deməli 4x çıxılsın. 4. Çıxılsın x. Üstə gəlsin 5. Bir dəqiqə. Böyükdür 3. Böyük bərabərdir. O belə oxunur. Böyük Böyük bərabərdir. bərabərdir 3. Sonra. Deməli, sonra 4x'dan o x var e. Ay, ha, onu çıxanda, yəni mən o x var, onu çıxanda 3x. Üstə gəlsin. İstərsə Deməli, belə eləyək. mənfi Qulaq as mənə. Gel belə eləyək. İşarəyən qoyaq olduğu kimi qalsın. Elə bil x-lər qalsın bir tərəfdə. Ədədləri keçirək bu tərəfə. Ədədlərin ikisindən keçirək bu tərəfə. Onda 3 yerində qaldı. Bu mənfi 4'ü keçirəndə müsbət 4 keçir. Müsbət 5 keçirəndə mənfi 5 keçir. Düzdür. 3x yerində qaldı. Üstdən 4, 7, 7'dən 5 çıxdım 2. İndi hər tərəfi 3'ə bölməliyəm de. Düzdür. Aha. X böyük bərabərdir nə? X 3'də böyük 2. bərabərdir. 3'te 2. Cavab belə də ola bilər. Və yaxud da ki 3'də 2'dən müsbət sonsuzluğa da ola bilər. Bu daxildir qoyuram. Çünki bərabərliyi var. Kimin sualı var desin. Bayağı sualı kim demişti bir de izah edin? Yusuf sen demiştin. Bəli, müəllim. Anladın bu sualı? Bəli. İkisi aynı şeydi. Belə de yazabilirsin yukarıdaki. Məsələn, ben bayağıları mən x'ləri ədədləri saxladım sonra kesirdim. Ve en rahatı belədir. X'ləri saxla burada. Ədədlərin hamısını kesir bu tarafı. Anladın? Müəllim, orada 1,5'te Bəli. müsbət sonuna qədər ola bilər. Ha, qulaq as. Deməli uşaq 3'te 2. 3'te 2. 1,5 demek değil. 2'de 3 1,5 demektir. Bildiniz? Bağlı 3'te 2'ni 3'te 2'ni şu an onluk kesirinden yazabilmezsiniz. 3'te 2 dövrü onluk kesirdim. Aydındım. Yaxşı. Geldi 21'e.
Ən böyük natural. Yəni eni tapaq. Yəni birinci şey var, burada həll eləyib eni tapmalısan, sonra ən böyük taparsan. En qaldığı yerində 9-u keçirdim. Nə oldu? 16-dan 9 çıxdı, qaldı 7. 7-dən kiçik. Yəni əl toxunsak, burada 7 var. 7-dən kiçik hansı rəqəmdir? Mə 6, 5. Sonra mənim sonsuzluğa doğru gedir. Bu tərəf müsbət sonsuz. 7-dən kiçik dediyinə görə artıq bizə bu tərəf lazımdır. Ha? Başa düşdün? Ən böyüğünü soruşur. Ən böyüğü nədir? 6-dır. Anladınız? Sonra geldi 23'e. A'nın A'sı kıymetine müsbətdir kıymeti. Demek bu müsbət ne demek? O sıfırdan böyük demek. Yani biz bunu sıfırdan böyük götürüp həll edeceğiz. Bu kadar. Çətin bir şey yoktur. Mörtərzdən açaq. Çıxılsın 1,2. Çıxılsın 2A. Böyüdü 0. Kimin sual var bura kadar? Sonra. Şu an 1,2 A'dan 2 A'na çıxanda kalır mənfi 0,8 A. Düzdür mü? Yani böyükten kiçik çıxıp böyük işarəsini yazırım. Bu yerinde kaldı. İşarəni koyduk. Sıfırı koyduk bura öz yerine. Bu ədədləri var ya. Bu ədədləri. Bak, görürsünüz bunu. Keçirdirəm sağ tarafı. Müsbət ki keçirdim de mənfi ki keçirdim. Mənfi 1,2 de keçirdim de necə keçirdim? Müsbət keçirdim. Müsbət 1,2. Mənfi 0,8 A yerinde kalır. Sıfır eşittir sıfır neyse sıfır yazıp bura. Deməli bunun cavabı neçə olacaq? Mənfi 0,8. Böyükdən kiçiyi çıxıb böyüğün işarəsini yazırsın. Bura qədər kimin sualı varsa soruşsun. İndi hər tərəfi mənfi 0,8'e bölməliyəm də. Elə bil mənə A'nı tapmaq lazımdır axı. A'nı tək saxlamaq lazımdır. Belə deyək. Uşaqlar, ola bilər birində X qoyacaq, birində A qoyacaq. Hərfləri dəyişəndə problem yoxdur. Yəni hərf hərfdə olsun. Hərf deyəndə bunu biz dəyişən deyirik. Hər tərəfi mənfi 0,18'e bölək. Və bunlar getdi qaldı. A təkcə qaldı. Mənfiyə böldüyümə görə işarəni dəyişdim. Bu da cavab oldu nə? 1. Qaldı getdi. A kiçikdir 1. Yəni mənfi sonsuzluqdan 1'e qədər. Anladınız? Bəli. Getdi başqa suala. Gəldi 25 nömrəli suala. 25 nömrəli suala kim öz fikrini bildirmək istəyir? Bilirəm ki, aranızda fikir bildirmək istəyənlər var. Ay müəllim, bunu belə eləyək. Mən hər tərəfi 7-yə vururam. Bəli. Hər tərəfi 7-yə Mən vuracaq. də deyəcəm. Niyə? Baxın, harda bak, gör, kəsir görürsənsə, avtomatik o məxrəzdə nə varsa ona vur. Vur ki, o kəsir getsin, kəsir içsin. Demək 7-yə vuracaq. Ama necə vuracaq? Məsələn, bunu qarşı... Ya, yəni, nəyi demək istəyirəm? Məsələn, belə vurmaq olmaz. Necə? Məsələn, 7 vur, 7 vur. Belə olmaz. Yaxşı, necə eləyəcəm? Təbii ki, mötərizə. Çünki bu mürəkkəb ifadədir. Yəni, hər şeyi vurmalıyam. Aydındım. 7-ni bira vurdum, oldu 7, çıxılsın. 7-ni buna vuranda artıq o məxrəzdəki 7 uçacaq, qalacaq nə? 3x çıxılsın 69. Bunu belə yazmaq cinayətdir. Mən Niyə? üstə gəl 69. Bəli, görürsünüz, zəka hökmündə. Niyə üstə gəl? Çünki sən bunu elə bir ki vuranda bu qabata çıxma var axı. Bu da mürəkkəb ifadədir. Elə bir sən bunu mötərizədə yazsan daha yaxşı olar. Çünki mürəkkəb ifadədir. Yəni üstə gəl 69 olmalıdır, mən birbaşa yazmadım. Bu da oldu 35x. 7 çıxılsın. 3x üstüne gel 69. Böyüdü 35x'den. Mən 7'nin üstüne 69 geldin. Neçə oldu? 76 çıxılsın. 3x böyüdü 35x'den. Gəlin, demek ki 76 yerinde kalsın. Gəlin x'i keçirdi o tarafa. Ya da x koy kalsın öz yerinde. X kalsın yerinde. Mənfi 3x yerinde kalsın. 76'ını keçirdik. 35. Gəlin bir dakika. Mənfi 3x qaldı yerində, düzdür. 35x'i kəsirdirəm 10 yanına. Çıxılsın 35x. İşarə qaldı. 76'ı kəsirdirəm sağ tərəfə. Oldu mənfi 76. Yəni x'ləri kəsirdim sol tərəfə, ədədləri kəsirdim sağ tərəfə. Oldu mənfi 38x. Böyüdü mənfi 76. Hər tərəfi nəyə böləcəm? Mənfi 38'e. Yaxşı. Mənfi 38'ler uçacak. X təkcə kalacak. Mənfiyə böldüyümə görə işarə dəyişəcək. Olacak müsbət 2. X kiçikdir 2'den. Kiminsə sualı var mı? Anlayırsınız mı? Deməli, bu necə yaza bilərim? Mənfi sonsuzluqdan 2'ye qədər. Belə. 26 nömrəli sual.
Mən bunun qaydasını bayaqları yazdım. Çünki zakazlar geldi orada. Əməllim yadımdan çıxıb bildirirəm. Şu an 2B-ni bölməliyəm A'ya. Gəlin birinci 2B-ni tapaq. Onda buranı neyə vuracağım? 2'ye. Oldu 0, 2B, 6. A'nı da yazıram altından. Sonra bölürəm. Böləndə neyin yerdik? Neyin yerdik? Çarpaz. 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 Eşk olsun sizlere. 0'ı böləcəksən 5'e. 6'ını böləcəksən 2'ye. 0, 2B böl A, 3. Anladık mı? Ben. Gəldik. Qabaqdakı suallara gedirik. Gəldik 27 nömrəli sual. Diqqətlə qulaq asın. Bərabərsizliyini həll edir. Uşaqlar, bu sualları necə eləyəcək? Məqsəd nə idi bizdə? Biz nə edirdik? Belə sual gələnə qayırdıq. Əslən nə Kəsir edirdik? itirildi. Kəsir itirirdi. Ya kəsiri itirmək üçün nəyə vururduq? Kəsirin məxrəcinə, düzdür? Ya məxrəcə vuranda itir də. Gəl bu, mən bu misalın sağını solunu təmizləyim. Bu sözlərdə bu. Aa. Hamısını iki kök altında 5'e vururam. Bəli, ifadənin sağını solunu nəyə vuracağım? 2 çıxılsın kök altı 5'e vuracağıq. Dəqiqə. 2 çıxılsın kök altı. Bunu vuranda mürtərizdə yazmalısın. Bu mürəkkəb ifadə olunca həmişə mürtərizdə yazmalısan. Bu artıq beynimin içində nöronlar var, yerləşdir bunu konkret. Yaxşı, indi bax. Vuranda, indi baxın. Biz nə demişik? Mənfiyə vuranda işarə dəyişir. Müsbətə vuranda dəyişmir. İndi sən baxmalısan ki, sənin bu vurduğun ədəd mənfidir yoxsa müsbətdir. Bunu təyin eləməlisən. Gəl baxaq. 2 çıxılsın kök altı 5. Bilirsən ki, kök altı 5-dən 2 tam nə qədərsə Sıfır. çıxır. Kiçik ədəddən böyük ədədə çıxanda mənfi qalır. Demək, sənin vurduğun ədəd mənfidir. Onda birinci gəl işarəvi dəyiş. Dəyiş. Bunları vuranda ixtisar getdi, qaldı yuxarıdakı. 3x üstə gəl 7. Düzdür. Sıfır da nəyə vursan vur, cavab sıfırdır olmuş. Qaldı getdi. İndi bunu həll edək. 3x böyüdü, 7-ni keçir sağ tərəfə, mənfi 7. İndi hər tərəfi 3-ə böl. X müsbətə böldüyün üçün işarə olduğu kimi qalır, mənfi 7 bölünsün. Cavab verin, qurtardı getdi. İndi sən artıq bundan sonra, misal olsun, ay müəllim, mən bura qədər gəlmişəm, amma cavabda yoxdur. Əzizim, sən düz gəlmişsən. Mən sizə demişəm, cavabı verəndə ola bilər ki, məsələn, bax bu bizim aldığımız cavab kəsr formasında cavab. Ola bilər bunu sənə kəsr formasında versin. Ola bilər onluq kəsrindən versin. Ola bilər qarışıq ədədlə versin. Onu sən özün baxacaqsan, cavaba baxacaqsan ki, mən bunu görüm hansı formada verib cavabı. Yəni o demək deyil ki, sən səhv yazmışsan. Mən dövrə eləyir axı. Tamam. Deməli, bax ki, o cavabın dövrü var. Yox. Deməli, onu baxıb necə göstərə bilərəm? Bax, bunu belə də göstərə bilərəm. Qulaq asma. Bunu Qarışıq sonra mən türüdə mənfi. keçirib qarışıq ədəd formasına 2 göstərə tam bilərəm. üçdə 1 eləyir. Bəli, mənfi 2 tam üçdə. Belə də Mənfi bax. 2 tam üçdə 1. Əsəbləşmə, bəli. Məsələn, cavabda belə də ola bilər. Cavabda belə də ola bilər. Düzdür. Tamam mı? Bir de bunu neyle verə bilər? Aralıqla verə bilər. Misal üçün, bunu belə veribsə, əgər belə veribsə, bunda belə olacaq. Mənfi 3-də 7-dən hara qədər? Müsbət sonsuzluğa qədər. Əgər məsələn, belə veribsə, mənfi 2 tam 3-də 1-dən müsbət sonsuzluğa qədər. Fərqi yoxdur. Yəni, bura qədər gələndən sonra cavab kartına bunu görməyəndə, ay Hüseyin, təşvişə düşmə, valla. Anladınız? Alman. Bağlım, Allah'ım. Devam edeyim. Geldi 28 nömrəli sual. Gələn dərs sizdən bərabərsizliyi oxşu sual cavab edəcəm, ha, əvvəlki bölməndir. Çünki artıq siz bərabərsizliyi sualıma cavab verin, artıq siz bərabərsizliyi öyrənmiş oldunuz. Bu necə eləyəcək olur? Bizim məqsədimiz nə idi? Dərsə başlayanda biz bu bərabərsizləri həll eləyəndə nəyi tapmağa çalışırdıq? Nə ağırdıq? Məqsəd nə idi? Cavab verin. Kimisi versin. X'i tapırdık, tamam. Bəli, x-i tapırdıq. Yəni, nə inirdik? X-i tək saxlayırdıq. Tək. Təkliyirdik de, belə deyək. Tək. Burada baxıram ki, x-in sağında, solunda burada Ərəb var, burada Pakistan var. Görürsünüz. Nə eləmək lazım? Orada təmizləmək lazım. Yaxşı, necə təmizləyəcəm? Bir şey ki, birdən-birə təmizləyəmərsən. Yavaş-yavaş. Yaxşı, yavaş-yavaş necə? Bax görüm. Neyəcəm ilk öncə? Deyin görün mənə. Utanmayın, deyin.
Neyini izlemiş ola birinci? Ben 3'e böler iyi. Tələs. Üçə bölərsən düz deyirsən, amma tələsmə də. Sən bir başa getmişsin Pakistana. Tələsmə. Birinci rahat yoldan gedək. Mən Deyin. mənfi 3'e vururum. Yox, Zoni, başqa. Mənfi... Uşaqlar, bizim məqsədimiz bu ikisi tək saxlamaq deyil. Gəl birinci burada bu dördü buradan rədd eləyək. Hər tərəfin dördü çıxanda, bax, buradan dört çıxsam bu dört rədd olacaq burada. Hər tərəfin dört çıxacam. Gördün? Qaldı nə? Mənfi 3. İşarə yerində qaldı. 4-ü göndərdim getdi cəhənnəmə. Onlar 4-ünü qaldı oldu. Gördünüz necə rahatlaşdım sualı? Yavaş yavaş, bu mən sizə deyirəm ki, yavaş yavaş təmizləmək lazımdır. Əvvəlcə X-in ətrafını təmizlə. Yəni o toplamada çıxmada nə varsa sağda solda onu təmizlə. Sonra yavaş yavaş keç X-ə. İndi nə edəcəm? Artıq görürsünüz də. Nə Ben edəcəm? böyle Buyurun. içe. Bəli, okey. Hər tərəfi 3-ə bölsün. Söhbəti bağlayırsan bununla. Qaldı mənfi 1. İşarə X 2. Cavab budur. Anladınız? Yaxşı. İndi sizə bir dənə sual verəcəm. Baxıram bayaqdan oturmuşsunuz. Yine sıxılırsınız yazın. Deməli, şu 29'a baxırıq. Deməli, burada 1 itirmək lazım. Düzü ədədir. Yəni, məqsəd ikisi tək saxlamaq. Bax, bunları bildiniz. Təkrar cümlə yığınıq sözləri. Demirəm, bağlı sözlərimi. Buradan 1 itirmək lazım. 1 itirməyin yolu buradan 1 çıxmaq. Hər tərəfdən bir çıxacaq. Mənfi 3-dən bir çıxanda mənfi 4. Bir yer uçacaq. Qalacaq mənfi 2x. Qalacaq 2. Artıq burada x-i tapmaq lazımdır. Hər tərəfi mənfi 2-yə böləcəm ki, x təkcə qalsın. Düzdür. Onda x qalacaq. Oo, mənfiyə böləndə işarə dəyişir. Unutma. Qaldı müsbət 2, qaldı mənfi 1. Cavab oldu belə. Hə, ay müəllim cavab. Mən belə tapmışam. Ay müəllim cavabda axı belə şey yoxdur. Təşvişə düşmə. Cavabda var, niyə yoxdur ki? Bu nə deməkdir? Bu nədir? Buna şuna deyirlər iki qat bərabərsizlik. Buna deyirlər iki qat bərabərsizlik deyirlər. Adı belə gedir. Bu nə deməkdir? Yəni mənfi birdən ikiyə qədər. Yəni mənfi birdən ikiyə qədər. Yəni mənfi birdən ikiyə qədər. Bu şəkildə yazılır. Burada bərabəri olduğuna görə daxildir işarəsində mötərizə belə qoyulur. Bilirsiniz. B variantı. Kimlər doğru yazıb səsi açıq qoysun baxın. Doğru yazanlar səs açıq qoysun. Sizi alqışlayıram, bağlayın. Gəldi 30 nömrəli suala. Son sualdır. Diqqətlə qulaq asın. Gəlin birinci verin bunu sizə yazmağa. Ya da yazmayın, sizə verməyin. Gəlin aranızdan bir nəfər. Aranızdan bir nəfər kim istəyir? Bu sualı desin, mən yazım. Mən də kömək edərəm arada lazım olsun. Qorxmayın, nə dərs soruşmuram. Yəni, Mən hər hansı tərəf işə kimi? vururam burada. Bəli, Məxməsdə bəli. hər tərəf. Yaxşı. Əsmər, sən səs aç, bir yerdə işləyək. Mən dedim də hər tərəfə vururam Deməli, işə. Mənfi yaxşı, əsəbləşmə. Deməli, hər tərəfi ikiyə vuracağım. Vurdum ikiyə. Buradan 6. da vurduq ikiyə. Deməli, ikilər buradan getdi. Ortada nə qaldı? 4 çıxılsın. Mənfi 6 kiçik bərabərdir. 4 çıxılsın. 5 kiçik 8. bərabərdir. 8. Ha, indi nə edəcəm? Deməli, Ben məqsədi yazasan. dördü çıxartmalıyım Mən oradan. dörtdən çıxmam. Mən hər tərəfdə dördü çıxartmam. Yəni dörd çıxmalıyam da hər tərəfdən. Aha, hər tərəfə dörd çıxacaq. Niyə dörd çıxdıq? X-i tək saxlayacaq deyə. X-i tək Birinci saxlaya bilmədi X-in ona görə. ətrafında nə varsa, sağında, solunda, yəni vurmasını demirəm də, 5-dən söhbət getmir. Sağda, solda nə varsa onları təmizlə. Sonra yavaş-yavaş sadələşsin də misal. Burada Mənfi qaldı 6 mənfi. çıxılsın 4 kiçik bərabərdir. 4 çıxılsın 4 çıxılsın 5 kiçik bərabərdir. Tamam, yazmışam, yazmışam. Şifahi demeye ihtiyacı Ha. yok. Ha, bundan sonra ne Mənfi diyeceğim? 10. Malum, mənfi 5'e böleceğim. Demeli Aha. burada her tarafı mənfi 5'e bölürüm de. Tamam. Mənfi 5'e böleceğim her tarafı. Yaxşı, mənfi 5'e Burada da böleceğim olacak. Demek x kalacak. Mənfiye böldüğüm 3'ü. Unutma. İşaret değişir. Şöyle değişir. Deməli, oldu müsbət 2, oldu 4 bölünsün mənfi 5. Sən bunu cavab kartında belə görə bilərsən. Misal üçün. Yəni bu mənfi 4 bölünsün 5 deməkdir, bilirsiniz. Mənfi 4 bölünsün 5-dən 2-yə gedir. Bunu belə də görə bilərsən. Əgər cavab kartında bu yoxsa təşvişə düşmə, onda bunu onluq kəsrindən göstərə bilər. 4 bölü 5 mənfi 0,8 Mənfi deməkdir. 0,8. Elə də görə bilərsən. Aydındır. Ben. Yaxşı, bu sualda böyle şey olur. Demek ev taşlarınızı qeyd edin.